Salam, hər vaxtınız xeyirli olsun. Üzbəüz verilişinə baxırsınız. Bugün İranda Sərhədəstən səfirliyimizə qarşı həyata keçirilən terror aktından xəbəriniz var, şəhidimiz var və bizim iki əməkdaşımız da Azərbaycanın o səfirlikdə təmsil olunan iki əməkdaş da yaralanıb. Onlara can sağlığı arzu edirik. Şəhidimizə Allahdan rəhmət diləyirik. Bu terror aktı ilə bağlı biz bir çox qonaqlarla müzakirələr aparacağıq. İlkin qonağımız Əziz Əlibəylidir. Əziz bəy, siyasi şərhçi kimi dəvət eləmişik. Əziz bəy, sizi dinləyirik. İstəyərdik ki, bu məsələyə, bu səhər tezdən hamımızın qanını qaraldan, narahat eləyən, dövlətçiliyimiz üçün, vətənimiz üçün, xalqımız üçün təhdid sayılan, bax bu terror yuvasında həyata keçirilən bu hadisəyə bir ilkin sizin baxışınızı almaq istərdim. Təxminən ilkin mesajları almışdıq bu yöndə, Tural bəy. Çox təəssüf ki, son dönəmlərdə baş verən proseslərdə hardasa biz müəyyən hadisənin baş verəcəyini də zənn eləyirdik. Sadəcə 3 gün əvvəl belə bir hadisə oldu. İranın Xarici İşlər Nazirinin təşəbbüsü ilə Azərbaycan Xarici İşlər Naziri arasında bir dialoq baş verdi və bu dialoqda qərara alındı ki, bundan sonra problemlər çözülsün, iki dövlətin münasibətləri arasında bir istilik inşa olunsun və dünyada baş verən proseslər nöqteyi nəzərindən İran Azərbaycanla münasibətləri dərhal yaxşılaşdırma xəttinə getmək qərarını verdi özü-özlüyündə. Çünki siz də bilirsiniz ki, artıq 100 günü keçib, təxminən 150 günə yaxındır İranın daxilində proseslər yekunlaşmır. Və təsəvvür edin ki, bu prosesin üstə gəl İran bütün qonşuları ilə münaqişəli vəziyyətdədir və buna da əlavə Azərbaycanla. Siz təsəvvür edin ki, Azərbaycanla İran arasındakı münaqişəli vəziyyət təkcə İran-Azərbaycan münasibətlərinə əlaqəli deyil. Dərhal burada Türkiyə faktoru da yada düşür. Yəni təxminən 90 milyonluq. Və belə bir məsələ ilə bağlı, hətta ilkin razılaşma da oldu ki, müəyyən bir vaxt təyin olunsun, tərəflər problemləri masaya yatırsınlar və komissiya şəklində bunu həll eləsinlər. Təxminən 2 ya 3 gün keçdikdən sonra bu səhər aldığımız informasiya göstərdi ki, İranda, bütövlükdə və kənarda Azərbaycanla İran münasibətləri ilə bağlı fərqli fikirdə olan qüvvələr var. Və bu fərqli fikirdə olan qüvvələrin ilk növbədə proqnoz oradan meydana çıxdı ki, Azərbaycanın əməkdaşı orada şəhid olubdur. Bilirsiniz ki, diplomatik korpusu müdafiə edərkən və İran tərəfindən verilən açıqlamalar tamamilə məqsədə zidd idi. Eyni zamanda onun miqyasını kiçildərək ailə məişət zəmininə salmaq və fərdləşdirmək niyyəti güdürdü. Çox laqeyd edilmişdi. Hətta detallar verilmişdi ki, iki az yaşlı uşaqla gələn hər hansı bir şəxs səfirlikdə öz həyat yoldaşını axtarır, özü də AKA tipli Kalaşnikov avtomatla. İndi burada detalların başqa məqamları da var. Bu necə ola bilər ki, diplomatik toxunulmazlığa malik bilirsiniz. Viyana konvensiyasına görə burada maddələr var 27, 40-cı və maddə 22-yə görə hətta binanın özü toxunulmazlığa malikdir və bunu o bölgəni mühafizə edir. Orada konkret yazılıb ki, həm suveren ərazisidir, həm də bütövlükdə obyekt adlandıraq, bina adlandıraq, onun xarici mühafizəsi bilavasitə aid olan ölkənin özünə aiddir. Yəni, Azərbaycanın səfirliyini, mühafizəsini həyata keçirən sepah qüvvələridir. Və onlar orada həm formada, həm də qeyri-rəsmi formada bunu həyata keçirməlidirlər. Amma biz gördük ki, verilən o bəyanatlar yayılan video görüntülərlə üst-üstə düşmür. Dərhal burada bir neçə versiya üzərində bizim fikrimiz haçalandı və əslində 4 maddədən ibarət ilkin o proses ki, baş verəndə biz iddia irəli sürdük. Elə onlardan da biri dəqiq çıxdı. Birinci mesaj bundan ibarət ki, Cənab Prezident Davosda olanda verdiyi bir mesaj var idi ki, Azərbaycan orta dəhlizin çəkilməsində bağlı öz addımlarını qətləşdiribdir. Yəni, burada bilirsiniz ki, Çin kanalına verdiyi müsahibə var idi və dərhal həmin o bölgədə maraq olan qüvvələri hərəkətə gətirdi. İkincisi, Azərbaycan bu dəhlizi çəkirsə, Zəngəzur dəhlizi reallaşmalıdır. Zəngəzur dəhlizi qarşısında ən böyük maniyə təbii ki, İran tərəfidir və bundan da bir neçə gün öncə Ermənistan Başnazirinin həyat yoldaşının Tehrana quma səfəri, müqəddəs yerləri gedib sözün əsli mənasında murdarlanması və Azərbaycanlıların dini hissləri ilə, mənəvi hissləri ilə oynaması kontekstində bax belə bir prosesin baş verməsi bizi ciddi şəkildə fərqli nəticələr çıxartmağa məcbur elədi və dərhal da belə bir nəticənin ortaya çıxarılmasında ölkənin rəhbərinin açıqlaması həlledici rol oynadı. Bir avarsıda Cənab Prezident qeyd edilir ki, bu terror aktıdır və bu terror aktı ifadəsi o deməkdir ki, İran tərəfi terroru dəstəkləyən dövlət olaraq bir mənalı şəkildə artıq neçənci dəfədir praktikasında olan bir işi həyata keçirdi. Yeri gəlmişkən 1982-ci ilə
getmək istəyirəm. İlk dəfə dövlət səviyyəsində İran-Türkiyə səfirlərinin öldürülməsini həyata keçirən erməni terrorçuları, yəni Asalanı faktiki olaraq həmin şəxsləri müdafiə edib, mühafizə edib Azərbaycan əleyhinə, Türkiyə əleyhinə istifadəsinə yardım edib. Və yeri gəlmişəm bugün 27 səhv eləmirəmsə 27 yanvar tarixidir. Bəli, bəli. Və Los Angeles-də 1976-cı ildə Asala terror təşkilatının vasitəsindən həyata keçirilən türk diplomatlara qarşı həyata keçirdiyi dəhşətli terror aktından da eyni günə təsadüf eləyir. Və maraqlı bir məqam bundan ibarət. Yəni maraqlı demirəm, sadəcə statistika özü bir ardıcıllıq yaradır və gözə uyğun gələn rəqəmlər. Təsəvvür eləyin ki, diplomatik toxunulmazlıqla bağlı bir mənalı şəkildə buna zərbə vuran, Viyana konvensiyasını ayaqlar altına atan dövlət bir mənalı şəkildə İrandır. İkinci dövlət, yəni türk ölkələrinə qarşı bunu həyata keçirən Ermənistandır. İndi baxın ki, ən çox diplomatik hücumlara məruz qalan, daha doğrusu terror hücumlarına qalan diplomatik məkanlara sahib iki ölkə Azərbaycanla Türkiyədir. Və biz növbəti mərhələdə İranda baş verənlərdən bir balaca gözümüzü çəkək baxaq ötən il Londonda baş verən terror aktına. Bəli. Siz də xatırlayırsınız ki, Londonda İran mənşəli, İran bağlantılı şəxsləri Azərbaycan Londondakı səfirliyinə hücum elədilər. Bayrağı ciddi şəkildə dağıtdılar. Yəni bu artıq gələn bir məsələ idi. Və yer gəlmişkən Asalanın növbətə dəfə dirilməsi, yəni bu məsələ Asala ilə bağlı deyil, tamamilə fərqli bir nüansdır. Onlar 2020-ci il müharibəsinin nəticələrindən biri kimi qeyd eləmişdilər ki, biz Azərbaycana qarşı terror hücumlarını bərpa eləyəcəyik və bizim ötənilki açıqlamalarımızda var idi ki, Azərbaycanın xaricdəki diplomatik mərkəzlərinə qarşı geniş şəkildə hücumların baş verməsini proqnozlaşdırmaq olar. Bu, onun hibrid əlaqələrindən və hibrid bağlantılarından biri kimi meydana çıxmağa başladı. Ona görə də bugün gəlib İranda prosesin yüksək həddə cərəyan eləməsi və bilavasitə onun sepahla bağlantısı olmasına əsas yaradan sərbəst şəkildə terrorçunun binaya daxil olmasıdır. Mühafizəçinin reaksiya verməməsidir. Bəli, biz hər birimiz hərbi xidmətdə olmuşuq. Avtomat silah ilə gəlməsidir. Avtomat silahının darağı səhv eləmirəmsə, unutmuşam bəlkə də artıq 30-32 arası güllə tutur və bu o deməkdir ki, təxminən diplomatik korpusda xidmət eləyən şəxslərin minimal sayı, yəni orada konkret kvota yoxdur. 3 hissəyə biz bölsək, ailələri var uşaq, orada təxminən, onlar ailəsi yaşayır. Ola bilər ki, lap kənarda ola bilər də, bu da mümkündür. Amma məsələ budur ki, minimal 25 nəfərdən götürsək, təxminən bir 100 nəfərə qədər gedər. Üst mərtəbələrdə var idi insan. Amma məsələ bundan ibarətdir ki, minimum bizim müşahidə elədiyimiz o sandıqçada 32 güllənin olması belə bir nəticəni yürütməyə əsas verir ki, bütövlükdə orada kütləvi qətlin həyata keçirilməsi planlaşdırılıbdır və bir mənalı şəkildə bunu eləyəcək həmin terrorçu şəxs İran dövlətinin timsalında Azərbaycana açıq şəkildə... Onun ehtiyat darağı da olub yəqin ki, böyük ehtimalla. Yəni o tək ondan gəlmir. Çünki orada çox rahat üzərində geyim var idi, filan o kutqasının içərisində. Özəl keçəndə bir məqam vardı, son küçə görüntüsünü göstərdilər. Polis ümumiyyətlə reaksiya vermədi. Hətta telefonda kimisə zəng eləyirdi. Əli avtomatı içəridə insan girir və reaksiya sıfır həddində idi. Təbii, məsələ bundan ibarətdir ki, o bölgənin mühafizəsini həyata keçirən sepah rəhbərliyinin reaksiyası yox idi. Ən sonunda bölgənin Tehran polis rəisinin verdiyi açıqlama var idi və onun da açıqlama qismində adlandırdığı ailə məişət zəminində olan prosesin verilməsidir və necə olur ki, bu terrorçu həmin budkada əyləşən, onları qəbul edilən şəxsdən sanki bir salamlaşmış kimi. Hə, o xəbərdarlığı sən qarışma. Ya da o formadadır. Bəli, bəli, eyni vəziyyətdir. Və haradadır orada iki uşaq və necə olur ki, tam şəkildə səfirliyimizin mühafizəsi bu dərəcədə neytrallaşdırılır və həmin şəxs içəri terrorçu daxil olur. Və çox gözəl vurğuladınız ki, söhbət zonadan gedir. Mən bildiyim qədərindən Tehranda səfirliklər yerləşən Şimran ərazisi deyirlər, səhv etmirəmsə, bir çox səfirliklər orada yerləşir və bütün zona mühafizə olunur. Orada məqsəd yönlü şəkildə bilərəkdən göz yumublar. Mən saat indi bir qonağımız var telefon xəttində Türkiyədən ehtiyatda olan general Yücəl Qaravuz. Mən istərdim Yücəl bəylə danışaq. Əlaqə yaradaq. Salam, hər vaxtınız xeyirli olsun. Yücəl bəy, salam. İyi günlər diliyorum, başımız sağ ol. Amin. Bəli, hadisədən xəbəriniz var. Biz bir qədər öncə qonağımız Əziz bəylə danışanda da bəs bugün də hətta bu Türkiyəli diplomatlara qarşı həyata keçirilən terror haqqından da danışdıq. Türkiyə üçün də bu hadisələr yəni yeni deyil. Bu şeylər yaşanıb onun həyatında, tarixində, dönəmində və biz də bunu yaşayırıq artıq. Və bugün İranda bax bu gözü yumulu şəkildə, bu cür bu rahat şəkildə deyərdim ki, bu məsələlərə göz yumuldu və bizim orada səfirliyə hücum edildi, amma bizim o qəhrəman əməkdaşlarımızın sayəsində böyük bir qətliamın qarşısı alındı. Siz
hərbi ekspert kimi də deyərdim, ehtiyatda olan general kimi də. Siz necə baxırsınız bu prosesə və burada gizlinlərdə, kölgədə hansı əli görürsünüz idarə etmədə? Öncelikle şunu ifade etmem gerekiyor ki biraz önce siz de yerinde şerh ettiniz. Burada çok büyük bir güvenlik zafiyeti var. Bilinçli bir güvenlik zafiyeti var. Şimdi Azerbaycan'ın Karabağ zaferinden sonra meydana gelen gelişmeler, barış anlaşmasına giden yoldaki gelişmeler İran'ı rahatsız etti. Ve İran gerek Serhat'te yaptığı faaliyetler, gerek dış politikadaki faaliyetleri, gerek diplomasi anlamında da Azerbaycan'a karşı bir tahribatçı bir politika izlemeye başlamıştı. Ve bu aslında bugün meydana gelen en son terör faaliyeti bu faaliyetlerin bir devamı gibi görmek gerekiyor. Demin de ifade ettim, orada yeteri kadar güvenlikçi personelin olmaması, o Azerbaycan sefirliğinin bulunduğu yolun bir şekilde tek şeridinin emniyete alınmaması, oradaki yetersiz sayıdaki emniyet kuvvetinin, İran emniyetçilerin olayı sadece seyretmesi, yani içeriye bir silahlı terörist giriyor, elinde uzun namlulu silahla 30-32 mermi atıyor ve herhangi bir reaksiyon gösterilmemesi. Olay olduğu ilk dakikadan itibaren dezenformasyon faaliyetine başlanarak bunun sadece bir basit bir sefirlikle ilgili bir müracaat vasıtası olsunun yayılmaya çalışılması ki Azerbaycan devletinin gerek sefirlik içi görüntüleri gerekse dışarıdaki kamera görüntüleri yayınlamış olması bu yalanın, bu dezenformasyonun ve olayı saptırma çalışmalarını boşa çıkartmıştır. Dolayısıyla önceden istihbaratı yapılmış bir faaliyettir Tural Bey. Günlerce Azerbaycan sefirlik personelinin oraya giriş çıkışları, o emniyetli kapının Azerbaycan tarafı bilinçli bir şekilde emniyetli davranıp kapı sürekli kapalı olduğu için o kapının açılmasına sebebiyet verecek şekilde bir eylem yapılmış. Şimdi biraz önce Aziz Bey dedi, Viyana Konvansiyonu'na göre bir devlet o ülkenin de bulunan yabancı ülkelerin dış emniyetini almaktan sorumludur. Evet. Bu o ülkenin namusudur, şerefidir, haysiyetidir. Şimdi ortalık bu kadar gerginken İran Azerbaycan'a karşı sürekli diplomasiye ve uluslararası ilişkilere sığmayacak şekilde tecavüzkar tehditvari açıklamalar yaparken, gerginliği artırırken, böyle bir olayın olacağı da 3 aşağı 5 yukarı belliyken bu tedbirlere önlem almamış, aynı zamanda da davetiye çıkartmıştır. Olay olduktan sonra şu ana kadar da yeteri bir şekilde gerek Azerbaycan tarafının bilgilendirilmemesi, gerekse dünyanın bilgilendirilmemesi, ondan sonra bu da bir sehv davranış biçimidir. Yani İran'dan Sayın Cumhurbaşkanımız İlham Aliyev'in de yapmış olduğu açıklamada belirttiği üzere çok kısa sürede bu maşayı, bu istihbarat oyuncağı kişinin arkasındaki elleri ve bu oyunu kurgulayanlar, barış ve istikrarı, huzuru bozmaya çalışanların ortaya çıkarılmasını bekliyoruz. Tabii ki Türkiye Cumhuriyeti Devleti, sevinçte ve kederde bir arada olduğumuz Türkiye Cumhuriyeti Devleti, ilk anda Dışişleri Bakanı'nın Sayın Ceyhun Bayramoğlu araması, şu ana kadar da bütün devlet yetkilerimiz acımızı paylaşması, Azerbaycan'ın ortak acısına sahip çıkmaları ve geçmişte de, bugün de, gelecekte de Azerbaycan'ın yanında olacağını vurgulaması ondan sonra çok önemlidir. Ben olaya şahsen şöyle bakıyorum Tural Bey. Bu sadece Azerbaycan'a karşı türetilmiş bir davranış biçimi değildir. Bu aynı zamanda hem Türkiye-Azerbaycan kardeşliğine Şuşa beyannamesiyle kalkan ruha karşı Kafkaslara barış ve istikrara, huzura gelmesini istemeyen kuvveler tarafından yapılmış bir faaliyettir. Büyük resmi çok iyi görmemiz, oyunlara gelmeden devlet aklıyla sakin bir şekilde hukuki ve diplomatik yollardan bu işin aydınlığa kavuşturulmasının ben çok önemli olduğunu değerlendiriyorum. Çok doğru buyurursunuz ve burada hakikaten de ehtiyatlı olmak, isti başına karar vermemek, burada ciddi şekilde araştırma aparılmalıdır ve belli de aslında, sahne hamıya bellidir ne var ne yok, Aziz Bey, bilirik.
proses nədən gedir, kimin əli var? Bir Erməniyə qucaq açan o bir dövlətin içində bu prosesin baş vermə təhlükəsi yəqin ki bu şübhəli sayılmaya bilər, bəlli idi zaten. Yəni dərhal burada bir məsələyə münasibət bildirim. Çünki böyük rəsmdən danışdı cənab general. Azərbaycanın İsraildə səfirliyi açması bütövlükdə gedişatı dəyişdirdi. Və bilirsiniz ki, bu paralel şəkildə baş verdi. Hansı prosesindən? Türkiyədə eyni anda İsraildəki səfirliyini bərpa eləmiş oldu. Və bunun üzərindən İrandan hücumların olması gözlənilən idi. Çox təəssüf ki, Sepah rəhbərliyi Azərbaycana qarşı özünün ritorikasından bir addım belə geri çəkilməyibdir. Bu yaxınlarda xatırlayırsınız, bəlkə bu ayın əvvəli idi ya keçən ayın sonu idi. Xudafərin körpüsünün cənub istiqamətində uşaqların ifasında Azərbaycana yönəlik bir klip də çəkmişdilər. Birinci klipi yayımladılar o uşaqların səsini. Sonra bab uşaqları qoydular ora, orada. Və həmin uşaqların böyükləridir bunu həyata keçirən və Azərbaycan tərəfi İranla münasibətlərdə silah dilindən deyil, diplomatiya dilindən, birgə əməkdaşlıq dilindən və hər kəsin vahid şəkildə faydalana biləcək bir platforma üzərindən yanaşırdı. Amma görünən odur ki, İran tərəfi silahı yerə qoymuyordu. Və bu bir də hansı prosesin davamıdır? Dərhal baxmalıyıq İsrail məsələsi üzərindən regionda baş verənlərə. Yerə gəlmişkən, qərb ölkələri, o cümlədən Birləşmiş Ştatlar, o cümlədən Britaniya və Almaniyanın təklifi ilə haqqında danışdığımız Sepah gücünün terrorçu təşkilat kimi qəbul edilməsindən bağlı beynəlxalq sənədlərə artıq bilirsiniz ki, müraciət olunubdur və dərhal da bu Sepah gücünün problemli bir güc olaraq bölgədə terroru dəstəkləyən, inşa edən və təmin edən güc olmasını açıq şəkildə ifadə eləmək lazımdır. Burada önəmli bir məsələ nədir, Tural bəy? Səhv eləmirəmsə, elə siz birinci o giriş nitqinizdə qeyd elədiniz. Bütövlükdə İranda vahid hakimiyyət problemi var. Ən azından ona görə ki, dini rəhbər var. Ölkənin rəhbəri dini rəhbərdən sonra gəlir və hakimiyyətin bölünməsi prinsipləri arasında vahid dinamika yoxdur, vahid bölgü yoxdur. Bu mənada, məsələn, Azərbaycana qarşı münasibətlərdə Xarici İşlər Nazirliyi liberal yaxud loyal mövqedədirsə, amma dövlətin hərbi gücündən, yəni ordudan fərqli olaraq inşa olunan İnqilab Keşikçiləri Korpusu, SEPA, tamamilə fərqli mövqedədir. Və SEPA'nın beynəlxalq miqyasda terrorçu təşkilat kimi tanınmasının bariz sübutunu bugünkü terror hadisəsində gördük və dərhal baxmalıq SEPA nə işlə məşğuldur. SEPA bütövlükdə İranın mövqelərini qonşu ölkələrdə gücləndirmək məqsədi ilə İran düşmənləri ilə əməkdaşlıq eləyən, bax nizamnamədə bu cümlələr keçir, əməkdaşlıq eləyən ölkə əhalisinin, yəni qonşu ölkənin məmurlarının, yerli əhalinin, diplomatik korpusların bombalanması, terora məruz qalması işinlə məşğuldur. Və real olaraq bunu həyata keçirir. Məsələn, Livanda Hizbullahdır, İraqda Həşd-i Şabi qüvvələrdir, Suriyada böyük bir korpus var. Yəməndə Husilərdir. Yəni, müxtəlif şəkildə o Şiə ayparası adlandırdıqları bir bölgə əsasında fəaliyyət göstərirlər. Və burada 4 nöqtə üzərindən baxmalı deməsində mən ki, İsraildə səfirliyin açılması, Zəngəzur dəhlizinin açılmasına yönəlik prezidentin verdiyi mesajlar, bunu Davosda bəyan eləməsi, orta dəhlizdən danışması və Ermənistanı sülh məsələsi ilə Azərbaycan tərəfi küncə sıxması, bütün bunların hamısını kompleksləşdirəndə İranın bugünkü cavabının tam mətni, tam mənzərəsi və böyük şəkil artıq ortaya çıxmaqdadır. Bəli. Mən istərdim Türkiyəli qonağımıza bir sual verim. Eyni sualı sizə də verəcəm təbii ki. Yücə bə, bilmək istədiyim bir məqam var. Həmişə Azərbaycana qarşı antitəbliğat siyasəti yürüdən İranda, bax, bugün yaşananlar, biz bugünə qədər zaten bunları görürdük. İranın Azərbaycana qarşı olan münasibəti, Qarabağ münaqişəsinin ilk dönəmlərində bizim işğal faktorla Azərbaycan torpaqlarının işğalı necə göz yumması, ondan sonraki dönəmdə Azərbaycan qələbəsini həzm eləyə bilməməsi və bütün bunlar bir çox məsələləri sadalamaq olar. Biz bugünkü İranda yaşanan, Azərbaycana qarşı vurulan o terror aktından sonra növbəti hansı təhlükəni gözləyək? Bax, bu İran qonşumuzdan. İran, biliyorsunuz, bundan 2-3 gün önce Ermənistanın emniyeti ve varlığı İran'ın varlığıdır açıklaması yaptılar. 2 gün önce de Paşinyan'ın hanımı İran'da seferdeydi. Maalesef İran stratejik taraftarlığını yanlış yönde, yanlış bir şekilde 1991'den beri yanlış yönde değerlendiriyor. Dolayısıyla bu terör aktından sonra sınırda zaten biliyorsunuz gerginlik yaratmaya çalışıyorlar. Tarihinde hiçbir zaman olmadığı şekilde çok büyük tatbikatlar yaptılar. Muhtemelen buna benzer faaliyetlere devam edeceklerdir. Aynı zamanda
İran resmilerinin Azerbaycan'ı tehdit etme, Bakü'yü tehdit etme, Bakü'nün toprak bütünlüğünü tehdit edici açıklamalarına ben devam edeceklerini değerlendiriyorum. Ama burada Aziz Bey çok önemli bir hususu ifade etti. Aslında İran devleti diye gördüğümüz devlet tek bir parçadan oluşmuyor. Yani devletin içerisinde birbirinden farklı güç grupları var. Güvenlik yapısı içerisinde de biraz önce ifade ettiği farklı farklı yapılar var. Dolayısıyla bu olay aslında İran'ın iç devlet yapısındaki güç mücadelesi ve güç mücadelesini kazanmayla da ilintilidir, bağlantılıdır. Buna dikkat etmek gerekiyor ve başta terör faaliyetleri olmak üzere sınırda ki Sayın Cumhurbaşkanı'nın biraz önce söylemiş olduğunuz bu dört madde aslında ona kadar da uzatılabilir. Sebeplerden dolayı Azerbaycan'ın dik duruşu, barışı, istikrarı getirmekteki kararlılığının bir yansımasıdır. Bu Azerbaycan bu duruşu sergiledikçe buna benzer faaliyetler de olacaktır. Fakat burada devlet aklı sakin olmayı, oyunlara gelmemeyi, hukuktan uzaklaşmamayı gerektirir. Şu ana kadar da sabahtan beri de bu aslında köklü Azerbaycan devlet geleneğinin de bir göstergesidir bence. Şu ana kadar sağduyulu şekilde hukuk normları ve diplomasi normlarında yapılan faaliyetleri de ben çok anlamlı ve uygun buluyorum. Ondan sonra fakat tedbir almak da bu manada da gerekmektedir. Buradaki kritik konu da Türkiye'nin duruşu, Rusya'dan gelen açıklamalar, evet. Avrupa Birliği'nden gelen açıklamalar da çok anlamlıdır. Evet. Aslında güçlü Azerbaycan doğru yolda ilerlediğinin, doğru adımlar attığının da bir göstergesidir. Bunu da kıymetlendirmek gerekir diye düşünüyorum. Doğru. Teşekkür ederim size. Minnettarlığımı bildirem Aziz Bey. Devam edeyim. İyi yayınlar diliyorum. Çok sağ olun. Minnettarım size. Derhal devam edeyim. Mesela budur ki İran bundan sonra hansı adım atacak? Bəli. Daha başka tehlikelerimiz var bizim. Oradan bir mənalı şekilde hibrit savaşa gidecek. Dayanmadan hibrit savaşa gidecek. Ve burada artık mərhəli şekilde ne eləyəcək? İlk olarak Qum kantonu deyək de, Qum dəstəsi deyək. Onu işe salacak. Onun Azərbaycanda çok təəssüf ki, büyük uzantıları var. Çok təəssüf. Yatmış hücrələr işe düşecek. Biz artık sizin qonşu studiyalarının birinin paylaşımıydı. Mən bugün gözümə dəydi. Çoxlu sayda Azərbaycanlı istifadəçi, amma təəssüf ki, o beynə, Qum beyninə malikdir. Azərbaycan hökumətini və İsraili bir mənalı şəkildə hədəfə qoyub, günahlandırırdı ki, bu İsrailin oyunlarından biridir. Yəni, daha, bilirsiniz, konkret olaraq təxribatı əks qüvvənin üzərinə atırdı. Birinci bu məsələ işə düşəcək. İkincisi, cənab general qeyd elədi, terrora geniş şəkildə dəstək verə bilərlər. Bugün ilk açıqlamamız bu yöndə idi ki, Bakıdakı İran səfirliyinin mühafizəsi gücləndirilməlidir. Bunu həyata keçirə biləcək əsas adamlar İrana bağlantılı olan şəxslərdir. Onlar Tehrandakı Azərbaycan səfirliyinin əvəzini çıxmaq arqumenti ilə Bakıdakı İran səfirliyini rahat şəkildə bombalaya bilərlər. Bunları eləyə biləcək gücdədir. Dərhal ötən yaradılmış Hizbullahın Azərbaycan versiyası olan Hüseyniyyun təşkilatını işə sala bilərlər. Çox təəssüf ki, Azərbaycanda onlara uyan və bəzən də silahlı olan şəxslər var, bunu etiraf eləmək lazımdır. Vaxtaşırı şəkildə dövlətin xüsusi xidmət orqanlarının əməliyyatı ilə həmin şəxslər ələ keçirilir, tutulur, ifşa olunur və dərhal baxmaq lazımdır ki, Kərimə dövləti ideyası ətrafında Azərbaycana qarşı başqa bir qrupun başlatdığı müharibə var. Onun genişləndirilməsinə start verəcəklər və bütün bunların timsalında mənə elə gəlir ki, xaricdəki Azərbaycan diplomatik korpuslarına qarşı ciddi bir silsilə hücumun olma ehtimalları var. Niyə var? Ona görə ki, bu məsələ maştabdan çıxdı. Cənab general saydı, məsələn, müxtəlif ölkələr, o cümlədən Avropa ittifaqını, amma artıq BMT reaksiya verdi proseslərə. Və bu ola bilsin ki, Azərbaycanın da müraciətindən birbaşa BMT müzakirəsindən çıxarılsın. Yəni, bu həm də o deməkdir ki, dünyada çox bir presedent yaratmış diplomatik toxunulmazlığı olan nümayəndəliklərə hücum həyata keçirən və bunu reallıq olaraq dövlət siyasəti kimi istifadə edilən İran yaratdığı bu presidentə qarşı bütün dünya artıq Azərbaycan tərəfdə birləşib. Baxın, açıqlamalara bir mənalı şəkildə İran lənətlənir. İranın bu addımı və günahkarların cəzalandırılması çağırışları var və daha digər detallar ki var, artıq hətta toqquşma kimi bəzi məsələlərin gündəmə gətirilməsi var. Çünki həm qərbdə, yeri gəlmişəm bir neçə cəbhə yaradaq burada, Ermənistan bir,
dünya erməniçiliyi 2, qərb gücləri 3, Rusiya mənşəli kəşfiyyat 4, bunların hamısı və İran daxili 5. 5 qüvvə bu məsələ üzərində təxribatları həyata keçirməkdə maraqlıdırlar. Təşəkkür edirəm. Biz ayıq sayıq olmalıyıq bütün hallarda qeyd elədiyimiz kimi. Minnətdaram studiyamıza gəldiyinizə görə və bu məsələdə bizlə bölüşdüyünüz üçün. Bəllidir düşmənimiz bizim. Biz erməni ilə mübarizə apardı, müharibə elədi, torpağımızı azad elədi. Amma bizi istəməyən, inkişafımızı sevməyən və çox təəssüf ki, hər zaman gizli şəkildə öz düşmənçilik mövqeyi ilə çıxış eləyib, açıq düşmənlərimizə dəstək verənlər bu gün maskalarını cırıb, öz elə iç üzlərini ortaya qoydular. Biz hər kəsi yaxşı tanıyırıq və sadəcə olaraq dövlət başımızın dediyi kimi hər şeyin hər zaman öz yeri və zamanı var və Azərbaycan dövləti hər zaman qüdrətli, başı dik, alnı açıq, uca olacaq. Bayrağımız da daim ucalarda dalğalanacaq. Kimlərin nə etməsinə baxmayaraq. Təşəkkür edirəm. Diqqətinizə görə sağ olun.